11 oktyabr mənfur düşmənin Gəncəyə atdığı ballistik raket nəticəsində evi eşiyi darmadağın olanlardan biri də Cavadovlar ailəsidir. Övladını qucağına alaraq böyük uçqun və dağıntılardan zorla çıxa bilmişdi. Ölümün pəncəsindən qurtulan Pərvin bugün həyat mübarizəsini bir başqa formada aparır. Hazırda yaşadığı çətin həyat tərzi onu real televiziyasına gətirdi. Bütün dəyən ziyan ödəniləcək deyilsə də hələ də onlara konkret bir söz deyilmir və süründürməçilik onların çətin durumunu daha da gərginləşdirir. Bildirdi ki, düzdür, barədə təklif olundu, amma ərazi baxımdan köhnə yaşayış yerinə uzaq olduğu üçün əvəzində pul ödənişinə razılıq aldılar. Amma bu məsələni daha da uzatdı. 3 otaqlı evimiz var idi bizim. 61.200 manat bizə kompensasiya hesabladılar. Təklif olunan evin əvəzində o pulu, yəni evi çevirdilər, kvadrat metrasıyla pul kimi təklif olundu bizə. O da ki, o pulda yani bütün sənədləri hazırladıq, verildi. Hazırlıq verəndə də bizə deyildi ki, bir həftə 10 gün ərzində yəqin ki, bu pullar uca oturacaq balansınızda, narahat olmayın. Bir həftə 10 gündən uca ay yarım olur da, yani hələ də heç bir xəbər yoxdur. Yani nəyi gözləyirik? Bizə bir tarix deyəndə yoxdur ki, tam ki, filan tarixdir. Avqustun 15-i sizin pulunuz veriləcək. Pərvin deyir ki, güzəranı avtomobildən çıxırdı. Hadisədə o da yararsız hala düşüb. Bununla bağlı dəfələrlə müraciət etsə də, heç bir cavab ala bilməyib. Hazırda o çörək mənbəyindən də olub. 8 ayda oturmuşuq, kirayədə qalırıq. Plus avtomobil barədə heç bir şey deyilmir. Sağ olsun, Lider TV-sini mənə şəxs qarajdan avtomobil ayırmışdılar. Bir 6-7 aydı ki, o maşını mən idarə edirdim. İşimi aşırdırdım. Yəni ki, belə deyək, qazanc əldə edirdim ki, ailəmə saxlamaq üçün. Amma indi Lider televiziyası da bağlandı. Burada da avtomobil də geri təhvil verildi. Mən burada maşınsız da qalmışıq. Yəni deyirlər ki, gözlüyün, səbir eləyin, yaxşı olacaq, yaxşı olacaq. Yaxşı olmaqlığı odur ki, insan yani qalmağa yerini bir dənə kirayə pulunu bir simvolik bir məbləğ verməklə yaxşı olacaqlıq olmur da. Gəncə şəhər icra hakimiyyətindən bildirildi ki, prezidentin tapşırığına uyğun olaraq Maliyyə Nazirliyi tərəfindən bina evlərində yaşayan ümumilikdə 89 ailənin mənzil məişət şəraitinin yaxşılaşdırılması ilə bağlı vəsait ayrılıb və bu mənzil inşaatı dövlət agentliyinin Gəncə şəhərində inşa etdiyi binalardan mənzil alınması üçün nəzərdə tutulub. Təkliflər olunsa da bir neçə sakin həmin binadan ev yox, mənzilin dəyərini istəyiblər. Bildirildi ki, bununla bağlı Nazirlər Kabinetinə müraciət edilib. Rəsmi qaydada icazə aldıqdan sonra həmin mənzilin dəyəri onların plastik kartlarına ödəniləcək. Bu proses 10 gün ərzində həll olunacaq. İnanırıq ki, 44 günlük müharibədə erməni vəhşiliyinin qurbanları qısa zamanda problemlərini həll edə, firavan həyatlarına geri dönə biləcəklər.